Tindən salam. Atam, keçən həftə gördünüz də, 19 yaşlı tələbənin törətdiyi qəza nəticəsində 5 nəfər həyatını itirdi. Allah ölənlərə rəhmət eləsin. Necə deyərlər, əməlini eləyib cavabını da verəcək. Bizim bununla işimiz yox. İşimiz Təhsil Nazirliyinin Mətbuat Xidmətinin şöbə rəisi Cəsarət Valehovlandır. Bu da qeydib deyib ki, o tələbə deyil. Tələbə heç yük maşını sürər, tələbə olsaydı dəstə olardı. Deyirəm, inkubator kimi ildə 40 mindən məzun buraxmaqla deyil ki, bu yetimlər harada işləsinlər? Bir də bilsən, bunların üç bu qədər işləyirlər. Universitetdə qoyduğunuz illi pılı. Nə bilim, yemək pılı, kvartrant pılı, avtobus pılı. Bilsən, nə qədər rəskod var, ona görə işləyirlər də. Bütün dünya tələbələrə skitqə eləyir. Siz nə inirsiniz? Deyirəm, cəsarətdən başqa bir damcıda səxabətdə olsaydınız, bizim tələbələr piştaxta arxasında, sükan arxasında yox, part arxasında oturardılar. Tin News, tinimiz düzdür. Mizəl Əkbər, Allah sənə qəni-qəni rəhmət eləsin. Deyirəm, qərdəş, bu sözləri sən hələ bu günlər üçün demiş, ne? Çırmanırıq keçməyə çay gəlməmiş, başlayırıq qızmağa yay gəlməmiş. Möhtac eylədi İvana, Yuriya, kim nə deyər bizdə olan Şuriya? Şura oxşadır bizi lab, Duriya. Atam, tarif şurasını deyirəm də, bu da bizi lab gic yerinə qoyur. Deyəkən də, 7 dənə bacı birləşib qaldırdılar. İşığına qazın pılını. Nə deyirik, tərs nə deyir, eləyirsiniz? Argument tapırsınız. Uşaq pulu deyirik, eləmirsiniz. Deyirik, qazın, işığın, benzinin, çörəyin, qiymətin, salın, tərsini eləyirsiniz. Hələ bundan sonra tərsini eləyə gedəcəksiniz. Yaratmışsınız bir dənə tarif şurası, onun arxasında gizlənirsiniz, artırırsınız. Cəmaat da bizə, mənim özümə nə səfə deyə bilər ki, səni heç bir xaric eləyir, məsələ qaldırma. Nə deyirsən, tərsini eləyirlər. Tahir əmi, demişdi yaxı sənə, danışma. Bunlar hamısını tərsiməyə Allah eləyir. Atam qərdəşim, qoy atırmışdı o da. Tin News, tinimiz düzdür. Yox, rast gəcər qaldırdınız, onda ağrınız olsun, hamamları da açın. Hamamları iş açmırsınız. Mən deyənlər, hamamdan tək hamam müdürləri, xadiməçi, kisəçi, afçantlar, bunlar qazanmayacaq ki. Burdan bilirsiniz kimlər qazanacaq, canım sənə düşsün. Azər enerji, Azər su, Azər qaz. Sənə qaz vurub qazan dolduracaqsınız. Öz aramızdır. Kasıbın hamamı olmur ki, onun üstə hamısı Azərləndir də. Bizdən nə qədər, qərdəş? Bizdən deməkdir. Necə deyərlər, sayan yükümə, saymayan. Deyirəm, hər şeyin qalxan vaxtında qızıl da, gümüş də qalxdı, brilliant qalxmadı ki, qalxmadı. Xalq artisti, brilliant Dadaşova deyirəm də. Nicat, hardan belə buxarı bülbül eşqi? Nə gözəl əsər, nə gözəl mahnı seçmisən? Mən Qarabağ müharibəsi iştirakçısıyam. Hamı Nicatı ayaq üstə alqışlayır, elə biz də. Sən bu musiqini kimdən dinləmirsən adətə? Səxavət Məhmədova qulaq asmışam. O belə oxumuşdu. Çünki sən sözlərdə biraz səsin gəlsin, bağırı bülbül, sonra deyir, xarı bülbül. Biraz da qısaltmışsınız, çox qısaltmışsınız. O bir neçə dəfə təkrar olunmasa, o ürəkdən, o gələn, o ürəyin sarı simi elə bil ki, toxunulmur. Necə olur, sən seçən xalq qazimizə görə ayağa qalxdı, sən xalq artisti, özü artistiyə qoyub ayağa qalxmadın. Mənə elə gəlir ki, bu qazimizə qarşı vicdansızlıqdır. Deyirəm, bəlkə bildiyi nəsə var. Əmması odur ki, qazimizin əmmaməsi yox idi. Tin News, tinimiz düzdür. Atam qərdəşim, deyirəm, bu öskürəyə basanların fikirləri nə qədər dəyəri olsa, bizim ideologiyamız düppədüzdür ya, elə bizim tinimiz kimi.